falan var eski. Aynen, bayağı bundan bir daha verdi. Mən Nağıyev Eşin Abdullaoğlu, Ağsuranı Babək küçəsi 7 nömrəli evdə yaşayıram. 1973 təvəllüdüm, ailəliyəm 3 uşağım var, 2 qızım, 1 oğlum. Oğlum da hərbi xidmətə gedib. Özüm də Qarabağ qazisiyəm. Elə hərbi xidmətim Qarabağ bölgəsində keçib. 2 dəfə də yaralanmışam, 1 dəfə güllə yara salmışam, 1 dəfə qəlpə yara salmışam. Öz xüsusi evim yoxdur, anamla bir yerdə evdə qalıram. Fövqəladə Hallar Nazirliyinin baxış keçirilən zaman zəlzələrdən ziyan vermiş evlərə mənim də evim təmirə yazılıb, ancaq bu təmirli evdə öyle 60 ildən qalma kərpic evinə təmir dəfələrlə baxış keçirilib, bütün avadanlıqlar həyətdədir. Çöldən yalandan setika qoyub vırıblar, yenə partdaq olub. 5 gün keçmədi, partdaq oldu. İcra hakimiyyətinin qəbulunda oldum. Dedi ki, o işə mən baxmıram. Füzuli Kərimliyin qəbulunda oldum. O da icra hakimiyyətinin mavini. Fövqəladə Hallar Nazirinin mavini. Etibar Mirzəyevin qəbulunda oldum. Axsuya gələndə o mənə bir kəlmə sənədlərimə baxdı, döyüş sənədlərimə, dedi, biz sənə borcluyuq, sənin evin yaxşı olmalıdır, ancaq heç bir nəticə vermədi. Cənab Zeynal Nağdəliyevin qəbuluna getdim, özün də görməsən məni qəbul elədilər, ancaq sənədlərimə onlar da baxdı, ancaq yenə bir nəticə vermədi. Mən məcbur oldum ki, bunu İslam ailəşdirəm. Millətimiz baxsın ki, can qoyan oğlanlar, Qarabağda can qoyan oğlanların evləri düzəlmir ki, düzəlmir.